Ermənistan silahlı qüvvələrindən azad edilən yüksəkliklərdən və əlverişli mövqələrdən hərəkətə keçən Azərbaycan ordusunun bölmələri əldə olunmuş müvəffəqiyyəti artırmaq məqsədi ilə əks hücum əməliyyatını davam etdirir. Müdafiə Nazirliyinin məlumatına görə düşmənin müqavimət göstərdiyi mövqələrə raket, artilleriya və aviasiya zərbələri endirməklə o sıxışdırılaraq əldə saxlamaq istədiyi hədlərdən geri çəkilməyə məcbur edilir. Talış kəndi ətrafında bir neçə əlverişli yüksəklik işğalçı qüvvələrdən təmizlənib, düşmən xeyli itki verib.